Xəbər verdiyimiz kimi, Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhəddin Kəlbəcər və Laçın rayonları sahəsində ölkəmizə qarşı geniş miqyaslı təxribat törədib. Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə, qarşı tərəf Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı atıcı silahlar və qumbaratanlardan intensiv atəşə tutaraq döyüş postlarımıza atəşdə zərər vurub. Nəticədə ilkin məlumata görə, Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralanıb. Artıq Ermənistan Müdafiə Nazirliyi itkilərin sayını açıqlamağa başlayıb. İlkin olaraq 4 hərbiçinin yaralandığını bildiriblər. Qeyd olunur ki, hazırda Nazirlik erməni tərəfindən ölən və yaralılarla bağlı məlumatı dəqiqləşdirir. Erməni mediasının daha əvvəl yaydığı məlumata görə isə Ermənistan və Azərbaycan hərbiçiləri arasında atışma nəticəsində 10 erməni hərbiçi ölüb. Əlavə edilir ki, ermənilər itkilərin sayını itirib. Erməni tərəfi 2 döyüş mövqeyi itirib, 6 nəfər isə saxlanılıb.